Salam dostlar, mən Arif. Bugün sizlərə Windows 10-u öz rəsmi saytından yükləyərək flash karta necə yazmaq olar onu göstərəcəm. Sözü çox uzatmadan başlayaq. Əvvəlcə videonun açıqlama bölməsində verəcəyim linkə daxil olun. Belə bir səhifə qarşımıza çıxır. Buradan download tool-una deyərək proqramı öz kompüterimizə yükləyirik. Buradan yükləmək istədiyimiz yeri seçib və save deyirik. 17.8 MB-lıq bir proqramdır. Proqramı mən yüklədiyim üçün yenidən yükləmirəm. Gördüyünüz kimi belə bir proqramdır. Yüklədiyimiz proqrama daxil olaq. Proqramın açılmağını gözləyirik. Bu bir neçə dəqiqə çəkə bilər proqramın açılmağı və ya bir neçə saniyə də çəkə bilər. Gördüyünüz kimi qarşımıza bir seçim çıxır. Burada Microsoft şirkətinin istifadəçi ilə bağladığı bir müqavilədir. Müqavilənin şərtlərini buradan oxuya bilərsiniz. Accept deyərək qəbul edək və qarşımıza iki seçim çıxır. Birinci seçimi seçdikdə, hazırda istifadə etdiyiniz kompüterə yükləyə bilərsiniz Windows 10-u. İkincini seçdikdə isə Windows 10-u flash karta, DVD-yə və ISO faili kimi yadda saxlaya bilərsiniz. Yəni, başqa kompüterlər üçün. Təbii ki, biz ikinci seçimi seçirik və Next deyərək davam edirik. Qarşımıza yenidən bir seçim çıxır. Gördüyünüz kimi burada da seçimlər aktiv deyil. Hazırda istifadə etdiyimiz kompüterdə olan Windows-a uyğun parametrləri seçib. Buradan bu işarəni götürdükdə və seçim aktiv olur. Buradan yükləmək istədiyiniz Windows 10-un dilini seçirsiniz. İkincini Edition tək bir seçim var Windows 10 və üçüncüsü isə arxitektura. Burada kompüterinizin RAM-ına uyğun yükləyəcəyiniz Windows-u seçə bilərsiniz. Əgər kompüterinizin RAM-ı 4 GB-dan yuxarıdırsa, x64, 4 GB-dan aşağıdırsa, x86, yəni 32 bit seçirsiniz. Və ya bu flash kartla başqa kompüterlərdə format edəcəksinizsə, BOS deyərək hər iki seçimi yükləyə bilərsiniz. Format zamanı istədiyiniz birini seçmək üçün. Mən 64 bitliyi seçirəm və Next deyərək davam edirik. Buradan əgər flash karta yükləyəcəksinizsə, birincini seçirsiniz və minimum flash kartın yaddaşı 8 GB olmalıdır. Yox, əgər ISO faili kimi yadda saxlayaraq DVD disklərə yazmaq istəyirsinizsə, ikinci seçimi seçirsiniz. Bu videoda biz flash karta yükləyəcəyimiz üçün Windows 10-u birincini seçirik və Next deyərək davam edirik. Və buradan kompüterə qoşduğumuz flash kartı seçirik. Gördüyünüz kimi məndə flash kart D diskində açıb və flash kartı seçdikdən sonra Next deyərək davam edirik. Gördüyünüz kimi Windows 10 yüklənməyə başladı flash kartın içərisinə. Bu yükləmə prosesi internetinizin sürətinə görə bir neçə dəqiqə və ya bir neçə saada yüklənə bilər. Yükləmə prosesi qurtardıqdan sonra flash kartla kompüterinizi rahatlıqla format edə bilərsiniz. Bu videonun da burada sonuna gəldik. Ümid edirəm video yararlı olmuşdur. Əgər videonun yararlı olduğunu düşünürsünüzsə, videonu bəyənməyi və kanala abunə olaraq bizə dəstək olmağı unutmayın. Hələlik!